Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərim. Zabrat qəsəbəsində, Zabrat dairəsi yaxınlığında çox gözəl iki mərtəbəli həyət evi satışa çıxıb. Zabrat dairəsi yaxınlığında yerləşir, tam yolun kənarındadır. 6 sotun içində tikilib, bu həyətdə gördüyünüz əkin sahəsidir. Dekorativ ağaçlara əkilib. Evin iki yerdən monolit betonu var. Həyətində çox gözəl besedkası, manqal xanası yerləşir. Evin heç bir qonşu zaboruna bitişi yoxdur. İki tərəfdən də zabordan ayrı yerləşir. Evin qiyməti 250 min manatdır. Real alıcı üçün qiymətdə endirim mümkündür. Bu isə evin manqal xanasıdır. Hər tərəfi yaşayış olan bir yerdə yerləşir. Həyəti tamiddaşlarla döşənilir. Həyət qapısı pir sistemindən idarə olunur. Hörmətli izləyicilərim, evlə bağlı əlavə suallarınız olarsa, buyurub zəng edib əlaqə saxlaya bilərsiniz. Ev 4 otaqdan ibarətdir. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Bu evin koridor hissəsidir, giriş hissəsidir. Bu evin mətbəxidir. Evin ümumi sahəsi 250 kvadrat metrdir. Bu isə evin zal otağıdır. Qoşa daşından tikilib, kombiləri quraşdırılıb, bu isə evin sanuzelidir. Sanuzel istipoldan ibarətdir. Evin koridoru da istipoldur. Evin qiymətini bir daha qeyd edirəm, 250 min manatdır. Evin pilləkənləri bahalı mərmər daşlardan döşənilib. Bu isə evin ikinci mərtəbəsidir. Buradan evin balkonuna birbaşa çıxış qoyulub. Evin qapıları bahalı qapılardır. Bu isə ikinci mərtəbənin sanuzelidir. Hamam aksesuarlar bağlanır. Tam hazır giriyaşa evdir.
kimi videonun devamını izlemek istəyirsinizsə kanalımıza abunə ola bilərsiniz. Ev yeni təmirdən çıxıb əlavə suallarınız varsa buyurun zəng edin. Əlaqə saxlayın, məlumatlandıraq. Evin gördüyünüz kimi yataq otaqlarının hər biri çox genişdir. Qiymətini də sizə qeyd etdim. 250 min manat. Təbii ki, real aldığı üçün indirim olmayacaq. Evin haradasa 20 metr məsafəliyindən Köroğlu və şəhər daxili bir neçə avtobus xətti keçir. Yol kənarı evdə. Videomu sonunda gizlədiyiniz üçün təşəkkür edirəm.